Biləsuvarda da öncə ümumilli liderin xatirəsi yad edilib. Daha sonra rayon polis şöbəsinin cinayət axtarış bölməsinin inzibati binasının açılışı olub. Tədbirdə polislərə çətin və şərəfli işlərində uğurlar arzulanıb. Polis əməkdaşlarının bundan sonra da vətəndaşların təhlükəsizliyinin təmin edilməsi, ictimai sayışın qorunması istiqamətində səmərəli fəaliyyətlərini davam etdirəcəkləri diqqətə çatdırılıb. Ardınca xidmətə fərqlənən bir qrup polis əməkdaşına fəxri fərman, Daxili İşlər Nazirliyinin rəhbərliyinin və rayon icra hakimiyyətinin mükafatları təqdim olunub. Sonda şöbənin kollektivi qonaqlar qarşısında təntənəli marşla keçid ediblər.